Hər birinizi xoş gördük. Hörmətli kanal izləyicilərimiz, o ki zənglər olurdu, istədiyiniz ərazidə evimizi tapmışam. 2 otaqlı, hörmətli izləyicilərimiz. 2 otaq, qapıyacan asfalt, məktəbə, marşruta yaxın. 2 otaqdan ibarətdir. Təqdimata qonaq otağından başlamışam. Gördüyünüz kimi çıraqlarına kimi, pərdələrinə kimi hər birisi asılıb. Bölgü dəhliz vasitəsilə evimizə giriş qapısı. Dəyərli izləyicilərimiz, evdə hal-hazırda yaşayış yoxdur. Əvvəl yaşayış olunub, indi isə səliqəyə salınıb, satışa çıxarılıb. Burada yerləşir evimizin mətbəxi. Baxın, mətbəx də genişdir. Stol qoymaq üçün də kifayət qədər ərazisi var. Mətbəx mebeldə hər birisi var. Dəyərli izləyicilərimiz, sanitar qovşaq aksesuarlarına kimi hər biri təchiz olunub. Baxın, sanitar qovşaqdır. Ölçülər genişdir, işıqlı evdir. Burada yerləşir isə evimizin yataq otağı. Baxın, bura yataq otağıdır. İnternet xəttinə kimi hər birisi çəkilib, kommunallar hər birisi var. Evimiz kupçalıdır, dövlət ipotekasına da yararlıdır. Həyətyanı sahəsini göstərim sizə. Bu cürlə həyətyanı sahəsi var. Kiçik həyətyanı sahəsi var. Bütün ülkası, ehtiyac su çəni, su nasosu, bütün sayğacları var dəyərli izləyicilərimiz. Kupçalıdır. Start qiymət 51.500 manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.